Hadset memnun, biz memnun. Üzü üzü çekmiyorum. Niye? Çünkü ameliyatınız. Abşeronda atanılmış plastik cərrah qətliə yetirilib. Ötən gecə 41 yaşlı Türkan Gündüzün ölməsinə dair Abşeron rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla 56 yaşlı Türkiyə vətəndaşı Muhamməd Gündüzün aralarında yaranmış mübahisə zamanı bıçaqla arvadı Türkan Gündüzə xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Əməkdar artist Aybəniz Haşımova qətil hadisəsi ilə bağlı açıqlama verib. Sənətçi qətliə yetirilən Türkanın ailəsini yaxın tanıdığını bildirib. 10-11 il bundan öncə yaşadığımız Bəşir Səfəroğlu küçəsində olan qonşumuzun, hətta ailəvi bir ara get-gəlişimiz olan ailənin qızını türk vətəndaşı olan əri ürəyinə bıçaq soxu böldürüb. Şok yaşadım eşidəndə və qızın anasının o zaman mənə dediyi söz yadıma düşdü. Ay aybəniz xanım, mən bu qıza nə dedim xeyir olmadı. Hətta özündən getmə tapmışdı. Oğluna vermirdik deyə dedi. Soruşdum ki, bəs səbəb niyə istəmirsiniz getsin ona? O ana dedi ki qızımın tayı deyil qızımdan çox böyükdü. Bəs indi necə yola gedirlər sualını verdim. Cavabında isə çox qısqançlıdı dedi. Susdum. Heç nə demədim. Çünki qısqançlığın sonu yoxdur. Amma nə deyə bilərdim ki? Baxın da bu da son. Xalqın gül kimi qızının həyatını puç etdi vicdansız, xəstətəfəkkürlü insan. O qədər də yaxşı insanı idi. Heyf Türkan səndən. Sevda xanımın Samirənin nə çəkdiyini təsəvvür belə etmək istəmirəm. Allah səbrinizi versin Samirə qızım. Allah Türkana rəhmət elə əsən. Valideynlərinizi dinləyin qızlar. Bax görürsünüz, valideynə qulaq asmayanda necə olur?